İyunun 16-sında Cenevrədə baş tutan Rusiya-Amerika Birləşmiş Ştatlar sammitində bir sıra mühüm məsələləri müzakirə edən dövlət başçıları bəzi məqamlardan yan keçiblər. Belə ki, görüşün gündəmində Dağlıq Qarabağ, Ukrayna, Belarusiya, Suriya, Liviya, Əfqanistan və Aleksey Navalni ilə bağlı məsələlər olsa da, vətən müharibəsi Qarabağ və Azərbaycan-Ermənistan sərhədində baş verənlər ətrafında söhbət aparılmayıb. Ancaq maraqlıdır ki, görüşdən bir gün öncə Rusiya prezidentinin köməkçisi Yuroşakov liderlərin Dağlıq Qarabağ, Ukrayna daxili böhran və Belarusdakı vəziyyətə diqqət ayıracaqlarının anonsunu vermişdi. Lakin nə Vladimir Putin, nə də Joe Biden zirvənin yekunlarına dair keçirilən mətbuat konfransında Qarabağla əlaqədar bir kəlmə belə olsun işlətməyiblər. ABŞ prezidenti cənab Biden Rusiya prezidenti Vladimir Putin'dən əvvəl Türkiyə prezidenti cənab Erdoğanla görüşdü və cənab Erdoğan ondan sonra Azərbaycana səfər etdi. Mən düşünürəm ki, məhz Biden-Erdoğan görüşündə Qarabağ məsələsi müzakirə olunub, Azərbaycan mövqeyi bir daha çatdırılıb və bu münaqişənin artıq bitdiyini və məhz ABŞ-da humanitar məsələlərdə və sərhəd məsələsində Azərbaycana dəstək verdiyi üçün görünür, həmçinin ABŞ, Türkiyə tərəfindən Cənubi Qafqazda rolunu artırmaq üçün görünür bu Qarabağ məsələsini Rusiya ilə müzakirə etmədi. NATO zirvə görüşündə Cənubi Qafqazda Azərbaycan və Ermənistan arasında baş verənlərə toxunulmaması, Qarabağ məsələsinin əlinin tapması işarə olmaqla bərabər, həm də sözü gedən məsələnin NATO-nun mübarizə hədəfi kateqoriyasına aid edilmədiyini göstərir. Ekspertin sözlərinə görə, sözü gedən məsələnin müzakirə olunmamasındakı başlıca səbəb həm də hər iki ölkə ölkənin mövqeyinin birbaşa beynəlxalq münasibətlər sisteminə təsir etməsidir. Təbii ki, Azərbaycan tərəfi konkret olaraq rəsmi şəkildə elan etməsi bu məsələni münaqişə bitib. Ona görə də bu Qarabağ məsələsini yenidən masaya gətirib, bunu münaqişə kimi yenidən gündəmə gətirməsi təbii ki, qəbul olunmayacaq və münaqişənin davam etməsi kimi bunu gündəliyə çıxarmaq həmin dövlətlərin Cənubi Qafqazda mövqeyinə mənfi təsir edəcək. Belə zirvə görüşünün yekun sənədi onu göstərir ki, NATO Cənubi Qafqazdakı yeni reallığı anlayıb və qəbul edib. Prezident İlham Əliyevin də bəyan etdiyi kimi, artıq Ermənistan-Azərbaycan münaqişəsi keçmişdə qalıb və adı çəkilən təşkilatın bu məsələyə toxunmaması tamamilə məntiqlidir.